Gəlin indi birlikdə bəli. Təməl daşını qoyaq. Artı gündür. Bəli. Böyük qayıdış bu gün başlayır inşallah. Zəngilar rayonunun Ağalı kəndində Ağalı kənd layihəsinin təməl daşı Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən qoyulmuşdur. Qarabağ Azərbaycandır. Həmən bu yazı dadı. Və indi biz Allah rahmet eylesin. Hayırlı uğurlu olsun. Amin. Sağ olun. Burada da abidə canlılacaq. Mənə prezident gəlməyən insanlar da bizə tapşırdılar ki, sizə təşəkkür edək. Çox sağ olun ki, bizim kəndə bu cür dəyər verin. Sağ olun, məndən də salam söyləyin. Kənd hazır olanda bir də gələcək. İnşallah. Mütləq bizə gələcək. Hə? Ha, sən, sən yatmamışsın. Yaşattınız. 70 yaşım var, elə bir ki 15 yaşda üstünə qoydum. O qədər zavallaşdım.